Okey. Ne dedi? Mayer'in ikinci elementi beraberdir neye? Beraberdirsə 1'e. Bakın sualı düzgün verin. Beraberdirsə sualı verilirsə ne yazmalıyıq ora? Aha. Tamam. Ne yazmalıyıq? Sual işarəsini Turner operatorun koydu. Ne dedi? Dedi ki count plus plus. Yox. Elə yox da. Bərabərdirsə 1'e baxın. True olan halda. Bura çalışır. False olan halda. Bura çalışır. Anladınız mı? Mən neyin eməliyik? Aa, düzdür. Onda birinci hissəyə count plus Aha. Birinci hissəyə count plus plus. İkinci plus. hissəyə də heç nə yazmırıq. İkinci hissəyə də qalsın boş. Tamam. Ora bir dənə false verin. Geçsin. Boş olması için ya null yazın ya da false yazın. False yazın geçsin. İkinci siyede bir daha false yazın geçsin. Bu arada hardasa kesilme var. Ha, bu false'u birbaşa belə vermək olmursa belə bir şey deyə bilərsiniz. Eğer deməli belə olsun da onda return false yazın. Printf Printf'e ihtiyacı yoktur. versek. Return false. Bu işaret Return yine problemi çıxardır. Ha, qabaqda dəyişəni mənimsətməmişik şey ona göre de. Evi yoxdur. Onda count plus bərabərdir 0. Belə yazın. Yani count'un üstüne heç nə gəlməsi lazım deyil de bizə. Düzdür mü? Ora onda yazarıq count plus bərabərdir 0. Buraya yazarıq bir dana count plus bərabərdir 0. Bu da işimizi görür de. Yani count'u dəyişdirmə. Doğrudur mu? Heç özümüzü yormuruq əlavə şeyle. Bir dana yazarıq count plus bərabərdir 0. Yok. Plus plus yok. Plus beraberdi. İki tane plus plus yok. Böyle bir operatör biz geçmemişiz. Böyle. Run eləyək. Burada MyArray'da bir başka bir mesele var. Burada problem o değil. Bir dakika. MyArray. MyArray'ın adı düz yazılıb. Daha ki şartı verdi ora. Bir dakika. Ola bilsin benim görmediğim bir şeyler var uşaqlar. Deməli, Turner operator bize bir tane problem çıxartdı. Or demeli yukarı qabağa yazın. Karşı tarafa yazın. Count beraberdir. Count beraberdir. Yox bura. Karşıdan. 96'ın əvvəlindən. Görün aran işarələdim bura. Aa, Count beraberdir. 96'dan. Count beraberdir. Eğer MyArray'ın ikiye bölünmesinden alınan qalıq 1'e beraberdirse count'u bir vahid artıracaq. Yani count plus 1. Yazın bura count plus 1. Else halda count plus 0. Count plus 1. Bu da işte mesela başka yerde aktarmalıyıq xətanı. Else halda count plus 0. Yok sıfır yok. Count plus. Account Run eliye. sıfır. Tamam. Devam eliye. Bildiniz neye? Bayağıları xəta çıxardırdı. Səbəb buradadır ki, bir şey dəyişəni mənimsətməmişdi. İşte mən elə bir burada dedim ki, count'un qiyməti bərabərdir. Neye? Eğer ikiye bölünmesinden alınan qalıq 1'dirsə, bir vahid yüksəyinə. Yani bir vahid artır da 0 idisə 1 olur, 1 idisə 2 olur, aydınlı mı? Yox, eğer heç nə deyilsə, elə bir bu count plus 0 da yaza bilərsiniz. Bura birbaşa count yazsaq da normaldı işləməlidir, amma da heç ondan risk eləmədim də bir prinsip olaraq. Çünki ola bilsin, nəsə yenə də hardası ilişər eləyər. Amma birbaşa count yazsaq da işləməlidir. Bir dana plus 0'ı silin, birbaşa count yazın ora. Yani belə də işləməlidir məntiq olaraq. Aha. Run eləyim, bu da işləməlidir. Okey. İndi Yani neyini işte. ya? Bir dənə doldurun. Array bir dənə doldurun təzədən. Fidan xan, burayla bağlı, Aytan xan, burayla bağlı nə sual var mı? Bu dediyimizlə bağlı. İşte yazdığımızla bağlı hal-hazırda. Bu Turner operatoruna bağlı. Hiç Fidan xan sizin? yoktu. Yok. Sual, bakın.
8. Həqiqətən 8 dənə varmı görək? Bu biri burada. 1, 2, 3, 4, 5, 6, 7 və 8. Aydındır mı? Doğrudur. Deməli, həqiqətən 8 dənə. İndi bir dənə də. Bura qədər sual yoxdur. İndi bir dənə də dəyişiklik eləyirəm. Bu dəfə deyirəm ki, vəbşi heç bir şərt operatorundan icazə vermirəm istifadə eləmək. Yəni, törner də istifadə eləyə bilməzsiniz, if də istifadə eləyə bilməzsiniz. Buyurun, yazın. Törnerlə də istifadə etməyə icazə vermirəmsə, onu da alırsınız komentoji. İndi, array-in içərisindəki tək elementlərin sayını tapan proqramı indi qurun. Buyurun. Necə eləyərsiniz? Bunda hazır funksiya kimi bir şey istifadə edilmək lazımdır. Hazır funksiyada yoxdur, heç nə. Sadəcə riyaziyyatdır. Fikirləşin. Fikir var mı nəsə? Tamam. 0.4-dür, 5-ə qədər fikir. Deməli, nə edirik? Yazarıq ora. Mən ifadəni yazacağam, özünüz analiz eləyib anlayacaqsınız. Count bərabər, count plus bərabərdir. Count plus bərabərdir. Ya da belə yazaq, heç plus bərabərdir yazmayaq. Count bərabərdir, belə yazaq. Sonra anlayasınız. İki, plus bərabərdirdən olan özü. Count plus, countun köhnə qiyməti, yəni rekursiv əməliyyat yazdıram. Count plus nə? My array-in ikinci elementinin ikiyə bölünməsindən alınan qalıq. İkinci elementinin ikiyə bölünməsindən alınan qalıq. Yox, bərabərliyə ehtiyac yoxdur. Xeyr, ona ehtiyac yoxdur. Silin onu. Faiz bölü 2 sadəcə. Bir dənə run eləyin görək tapır mı? Sonra bunu analiz eləyin. Nöqtə vergülü qoymadınız. Run. Daxil eləyin. Yadıma düşdü. Okey. Onda indi izahını siz özünüz verərsiniz. Görək tapır mı? Bəlkə heç tapmır. Yeddi. Görək tapır mı? Biri burada. İkinci burada. Üçüncü burada. Dörd, beş, altı və yeddi. Okey mi? Düzgün tapıb. Necə düzgün tapıb? Fidan xanım, izah eləyə bilərsiniz. Necə oldu düzgün tapdı? Buyurun. Kauntı əvvəlcədən yuxarıda sıfıra bərabər eləmişdik. My array-in ikinci elementin ikiyə bölünməsindən alınan qalıq. Əgər cüt ədəddirsə, ikinci element ikiyə bölünməsindən alınan qalıq da sıfır olacaq. Amma təkdirsə qalıq 1 olacaq. Yəni, hər tək ədəd yoxlandıqda üzərində 1 vahid gələcək və beləliklə kauntı hesablamış olacaq. Aydın oldu mu, Aytan xanım? Ələ, anladım. Cüt ədədlərdə zaten 0 gəlir, qalıq. 0 əlavə olunanda dəyişiklik baş vermir. Tək ədədlərdə də qalıq 1 gəldiyi üçün hər dəfə 1 vahid artırır. Aydın oldu? Bunu count plus bərabərdir. My array faiz 2 də yaza bilərdiniz. Mod 2 də yaza bilərdiniz. Başa düşdünüz? Yəni, mən bunu belə açıq yazdım ki, bunu bu cür də yaza bilərdiniz. Aşağıda siz o ifadəni də yazın. Mən də ona qədər ikinci sualı bir dənə oxuyum şərtin. Sizin PV3 də görək nə idi bu ikinci sualın, digər sualın şərti. Digərini yazın siz sözünüz. Dediniz, my array faiz 2. Yox, elə deyil. Baxın, plus bərabərdir my array-in ikinci elementi mod 2. Yəni, ora my array mod 2 yazın. Yəni, bunun plus bərabərlə olan variantı vardı, onu yazın. Başa düşdünüz mü? Yox. Mod faiz deməkdir, deyilə. Bunun adı moddur həm də. My array-in ikinci elementi yazın ora. Baxın, bu ifadəni yazın orada, buradakı ifadəni. Buradakı ifadə necə de? Eynisini yazırsınız, doğru? İkinci elementi. İki dəfə yazdıq. İki dəfə yazmırıq da. Məsələ nədir? Buradan count plus-u silin. Bunun digər ekvalenti var da. Yəni, binar operatorlar vasitəsilə bunun ekvalenti var. Plus bərabərdir. Başa düşdünüzmü?
bu ekvivalent. Yani bunlar her ikisi Hı, birbirine evet. ekvivalenttir. Bunu demek istiyorum. Başarıştınız mı? Böyle Aydın ha, oldu. onu bilirdim. Biraz Okey. çalıştım. Ha. Tamam. Böyle. Bir tane rekordu saklayalım. ISK kodlar nerede? Anlayışınız var mı bundan? Derse bakmayıpsınız zaten hem siz yakin ki biraz size olabilsin ki karanlık kalsın ama bence sade bir şey. Her bir simvolun, go bunu izah edeyim. Her bir simvolun bir ISK cədvəlində bir rəqəm nömrə, yani ədəd qarşılığı var. Aydın mı? Başa düşdünüz. Bir de ISK simvolunu mən öz ekranımda paylaşım size göstereyim ISK cədvəlin. Benim ekranımı herkes görür. Okay, ISK table. Qobidan açılsın. Baxın, bu ISK cədvəlidir. Her bir ISK cədvəlində bir dənə tamamen. Baxın, görürsünüz bunu. Məsəl üçün, space'in qarşılığı 32'dir. A'nın karşılığı 65'dir. Görürsünüz, B'nin karşılığı 66'dır. C'nin karşılığı 67'dir. Anladınız mı? Yani her bir simvolun aslında bir rəqəm karşılığı var. Bunu anladınız. Burada problem var mı nəsə? Səsim gəlir. Aytan xanım, bunu anladınız mı? Bu nə deməkdir? ISK cədvəli nədir? Onu anladınız mı? Səsim gəlir mi Aytan? Bəli, anladım. Bundan sonra da zaten bunu izah eləmişdik. Çətin olacağını zənn eləmirəm. Deməli, indi bizdən istənilən budur. Ekran paylaşın Fidan xanım. Buyurun, ekran paylaşın. Deməli, bizdən tələb olunan nədir? Bizdən tələb olunan budur. Mənə iki dənə string, yenə də iki dənə string alacağım istifadəçidən. Yəni, iki dənə simvol alacağım istifadəçidən. Və bu simvolları bir-biriyle müqayisə eləyəcəm. Necə müqayisə eləyəcəm? Deyir ki, sən tutaq ki, mən birinci stringi salam yazmışam. Salam. Aydındır mı? İkinci stringi də yazmışam hi tutaq ki. Aydındır. Və yaxud da hello. Elə simvolları eyni olsun. Hello. Aydındır. Eyni oldu da, düzdür mü? Salam. 5-5-in 5-ədə də düzdür. A, bu adı da. Salam. Yaxşı yaza bilmədim. Deyir ki, bunun ISK-lərinin, deməli ISK kodlarının cəmi ilə, bunun ISK kodlarının cəmini müqayisə elə, əgər birinci böyüdürsə, bizə müsbət bir. İkinci böyüdürsə, mənfi bir. Yəni, tutaq ki, A var, iki dənə funksiya var. Yəni, belə deyək də, müqayisə adlı bir funksiyamız var. A gəlib bunun içərisində, bir də B gəlib. Deyir, A böyükdürsə B-dən müsbət 1. A kiçikdirsə B-dən, yəni B böyükdürsə A-dan mənfi 1. Bir-birinə bərabər olduqları halda isə 0 cavabı qaytarsın. Aydın oldu mu? Nə istədiyi? Yəni, iki dənə string gələcək. Belə deyək də, proqramda funksiyanın içərisində iki dənə string göndəriləcək. O stringlərin ISK cədvəlindəki elementləri müqayisə olunacaq. Əgər birinci böyük çıxarsa müsbət, ikinci böyük çıxarsa mənfi, bir-birinə bərabər olarsa sıfır cavabı bizə qayıtmış olsun. Bu, bizə PV-dən gələn, belə deyək də, PV3-dən verilən bir sualdır. Sual aydın oldu mu? Aydın oldu, sağ ol. Neyinə məliyik onda? Hardan başlamalı, hara qədər davam etməli? İlk olaraq neyinə məliyik? İstifadəçidən iki dənə nəsib bir şeylər almalıyıq. Dənə almalıyıq. Aha. Tutaq ki, 255 olsun. STR 1 alırıq. Bir də STR 2 alırıq. Doğrudur mu? Okey, bu da 255 olsun. Bunu istəyə istifadəçidən necə eləyirdik? Print enter str1. Sonra deyirdik get. Hı-hı. Geçsinən STR1-in qiymətini istəyirdik. Düzdür.
Sonra ne derdi? Put, ala. Hı. Tamam. Bu put sınav verdiyiz. O problem değil. STR 1 eyni şeye STR 2 için deliyin. Bu arada bana hiç STR bunları ekrana yazdırmak lazım değil. Bana başka şey lazımdı. Müqayisəsinin nəticəsini yazdırmak lazımdı. Başa düşdünüz mü? İkincini de alın da burada. İkincini almayı unuttunuz. Birincini yazdım. Kopyalayıp niye yapıştırmırsınız ki? Neyi değişmeli? STR 2'ni değişmeliyiz. Okey. Sonra neyini? İndi bir dənə müqayisə etmək üçün bizim bir funksiyamız olsun. Tutaq ki, adını istədiyiniz bir funksiya yazın. STR 1 ve STR 2'ni göndərin onun içərisinə. Onu da belə eləməliyik də. Tələsməyin. Birinci yazın. Print. Printf. Tamam. Printf. Yazın ki, məsəl üçün, müqayisənin nəticəsi və yaxud da nəticə, belə bir şey deyin də, nəticə 2 nöqtə olsun və yaxud da result 2 nöqtə. Ya müsbət bir olmalıdır, ya mənfi bir olmalıdır, doğrudur mu? Ya da ki, sıfır olmalıdır. Hansı tip də format qoymaq lazımdır içəriyə? Aha, integer tipinde. Çünkü ya mənfi bir gelecek ya müsbət bir gelecek de. Ve burada ne yazırıq? Bir tane de funksiyamızın adını yazın. Bura funksiyanı təyin edib adını burada çağırın. Aha. Okey. Olsun STR1. İçeriye de gönderin de argumentları. Ne gönderirik? STR1 ile STR2'ni müqayisə edin. Nöqtə vereceğiz. Sonra ne inirik? Hemen o funksiyanı yaradırıq. Funksiyanın tipi ne olacak? Ben burada internet ettim de. Şimdi müsbet Ha, bilmiyorum. deyim. Müsbət bir, mənfi bir ve sıfır. Eğer birinci, yani STR 1 bundan böyük olarsa müsbət bir. Eğer yok, STR 2, STR 1'den böyük olarsa mənfi bir, birbirine beraber olarsa sıfır olacak. Netice sıfır qayıtmalıdır. Anladınız mı? Başa düşdünüz? Buyurun. Aha. Yani müsbət bir, mənfi bir qayıdacağı üçün ne edirik? Elə burada sırazı element belə deyirik. Integer tipdə təyin edirik. Dəyişəni buyur. Sonra. Aha. Olsun ha. Bir də. Yani string kimi olacağına görə artıq çağrı ulduzla veririk ki, ünvandır da bu. B. Və gövdə yazılır. Okey. Sonra ne eləməliyik? Məsələ bu gövdənin içərisində başlayır. Neynəməliyik? Necə eləyəcəksiniz? Xeyr. Baxın, şərtimi onu deyim bir də. Bu arada bir şey deyim. Məsələn, salamdırsa, salam. Aydındır mı? S-in AES-ki qarşılığı, məsələn, 15-dir. A-da tutaq ki, 10-dur. L-də tutaq ki, 11-dir. A-da bir də 10-dur. Burada da bir də, M-də də bir də tutaq ki, 9-dur. Düzdür mü? Bunları cəmləməlidir, ISK'lərin cəmləməlidir. Başa düşdünüz? Anladınız mı? Sonra eyni şeyi hello için de, yani ikinci için de eləməlidir. Başa düşdünüz? Sonra bu ISK cəmlərin müqayisə eləyib nəticəni bizə qaytarmalıdır. Anladınız mı? Anladınız? Biliyərik. Ben bunların ayrıca eski kodunu necə tapa bilirim ki? Ha, baxın, eğer her hansı bir çarın ISK kodunu dəyişib tapmaq istəyirsinizsə, onu bir dənə integer tipli dəyişənə mənimsədirsiniz. Məsəl üçün, baxın, int a bərabərdir, dırnaqda a yazarsınızsa, a'nın ISK tək dırnaqda ya bu arada. A'nın ISK kodu nədirsə, o gələr bu a'ya mənimsədilər. Başa düşdünüz?
Anladınız mı? Yəni, çar tipli informasiyanı, int tipli informasiya mənimsədəndə ASCII kodum verir bizə. Okey? Aha. Ya da A'ya gerek yok. A nedir? Məncə İ'ye gerek var orada, yoxsa yox? Ha, SAM 2 de var, doğrudur. Böyle İ de var. SAM 1 beraber de 0, SAM 2 beraber de 0, okey. Ne yiyecek siz? İ beraber de 0'dan, okey, nöqtə virgül, virgül yox, nöqtə virgül. Dövrü qururuq, hara qədər? Qədər söhbəti yoxdur burada. Hansı şərt ödənənə qədər? A'nın inci elementi var olana qədər də, düzdür mü? Yəni nə qədər ki elementi varsa dövrü davam edir. Və nə? İ plus plus. Okey. İçəridə nə edirik? Sam plus bərabərdir. Nəyə? Bunun yerine belə bir şey eləyək. Baxın. Gəlin ondansa belə bir şey eləyək. Okeydir. O da gedər. Tam aydın olması için. Burada bir dənə integer adlı temp dəyişən götürək. Integer tipində bir dənə temp dəyişən götürək. Integer olsun. Tam anlama. Əslində bayaq yazdığımız alqoritm də düzüdür. Ya. Sadəcə temp götürək ki anlayasınız. Birinci. A'nın inci elementini tempə mənimsədərəm. Yuxarıda. Cəmləməmişdən yuxarıda. Yazaram temp bərabərdir. Nə? Orada yox da. For'un içində. Baxın for'un içində. Dediyək A'nın inci elementini. Temp bərabərdir. A'nın inci elementi. A'nın inci elementi. İndi bir şey deyim. Temp integer tiplədir. Düzdür mü? A'nın inci elementi də char tiplədir. Integerə charı mənimsədən də nə baş verir? Nəyimə? ASCII kodu gəldi ki tempə yapışdı. Düzdür mü? İndi nə ilə nəyi cəmləmək lazımdır? Sam 1 ilə nəyi? Tempi cəmləmək lazımdır. Anladınız mı? Bu daha məncə aydın oldu. Okey mi? Tələsməyin bir dənə, tələsməyin bir dənə. Aytan xanım, bura aydın oldu mu sizə? Bu dediyimiz sizə. Aytan xanım, səsim gəlir mi? Aydın oldu. Mən sizə eşitmirəm. Bir dənə təzədən deyə bilərsiniz, zəhmət olmasa. İstirsiniz məni? Bəli, aydın oldu mu? Bildiyində nə ilə? Bəli, aydın oldu. Məsəl üçün, S-i cəmləmək olmurdusa, amma S-i məni integerə mənimsədəndə, S-i mən allam rəqəm, ədəd qarşılığını, tutaq ki, 10. Onu da artıq mən cəmləyə bilirəm. Başa düşdünüz? Okey. İkinci nə ilə əməliyik onda? S1-i tapdıq, düzdür mü? Yəni, birinci string üçün əməliyyatımızı apardıq. Okey, super. İndi nə edirik? İkinci stringimiz üçün əməliyyat aparırıq. Eyni cəmləmə əməliyyatını. B++. B++ mı? Okey, nə edirik? Bunlar oya keçidlər də, bunları belə deyək, istifadə etməyi bacarmaq, yəni sabahları tutaq ki, imtihanda bir sual verib, bir iki sözü müqayisə eləmək lazımdırsa, bu cür, əgər siz lap bilməsəz belə, bu cür müqayisə etməyiniz mümkündür. Cəm 1-i və cəm 2-ni tapdıq, düzdür mü? Nə qaldı? Nəyi yoxlamalıyıq indi? Belə deyək də, bu ondan böyüdürsə, o bundan böyüdürsə, bu cür belə bir şey eləyirik də, düzdür mü? Necə eləyəcək? Cəm 1 böyüdürsə, cəm 2-dən nə yazacaq? Deyinəməli. Return, bəli. Return nə? 1. Next. Sonra... Cəm 2 böyükdürsə cəm 1-dən. Return nə? Sonra 0. Bir dənə run eləyək görək. Böyle. Run eləyək. Salamla hello-nu yoxlayaq. Görək nə çıxacaq.
Mənfi bir. Deməli nədir? Hello salamdan böyüdür. Bunun doğru olub olmadığını biz siz necə yoxlaya bilərik? İndi hello ilə salamı yoxlayaram. Görək bu dəfə də müsbət bir qaytaracaq mı? Anladınız mı? Yerin dəyişəndə də müsbət qaytarmalıdır da, düzdür? Elə bir tərsinə qayıtdım da. Müsbət bir qaytardı, düzdür? İndi salamla salamı yoxlayaq. Görək sıfır qayıdacaq mı? Okey. Düz işləyir mi? Sual var mı nəsə? Aytan xanım, sizin nəsə sualınız var mı? Səsim gəlir mi? Xeyr, yoxdur. Sual yoxdur ki? Bəli, gəlir. Deməli, nə deyir? Çar tipli informasiyaları integerə mənimsətdik, onun ASK kodunu aldıq. ASK kodunu S1-ə cəmlədik, sonra ikincini də eyni qayda ilə ASK kodu alıb S1-ə cəmlədik, S2-yə cəmlədik, müqayisə elədik. Əgər müqayisəmizin nəticəsi bu da ki, belə deyək də, if else olmadan da zaten return görəndə funksiya sona çatacaq. Nədir? Birinci şərt ödənsə bu, ikinci şərt ödənsə bu. Əgər heç bir ödənməsə, return 0 cavabını mənə qaytarmış olsun. Amma cavab return olaraq 0 qayıdacağı üçün nə edirik? Burada integer tip mənimsədirik. Okeymi? Tamam. İndi nə edirik? Bu arada 10 dəqiqə qalıb. Bu 10 dəqiqəmiz bizim yəqin ki dərsimizi kəsəcək. Bir dən bağlayıb təzə link göndərəm. Qoşulaq. Axırıncı tapşırığı da işləyək. Axırıncı dediyim nədir? Yəni növbət tapşırığı işləyək. Oldu mu? Yəni bu PV üçün axırıncı tapşırığına gəlib çatdıq. Sonra vaxt qalsa digər tapşırıqlara baxarıq. Oldu mu? Mən bir dən bağlayıb təzədən açıram.